Salam dostlar, bir məlumatı bölüşmək istəyirəm. Məndə olan məlumata görə Qarifey sənətkarımız, Allah ona rəhmət eləsin, İlhamə xanım Quliyevanın varislərindən hesab olunan Fəridə xanım var, bacısı qızıdır mən bildiyimə görə və onun maddi durumu çox pisdir. Kömək istəyirmiş bu yaxınlarda Zaurun verilişində ATV-də. Həmin xanıma bildirmək istəyirəm ki, ona çatası pul var. Məndə olan məlumata görə mənimlə yazışsın, direktə yazsın mənə, mən onu istiqamətləndirəcəm və ona kömək edəcəm. Təcili bu məlumatı onu tanıyanlar ona göndərsin.